El <coughs> Pülbül adına 2 saylı Uşaq Musiqi Məktəbində torpaqlarımızın bütövlüyü, dölməzliyi, müqəddəsliyi yolunda canından qanından keçərək ən yüksək pilləyə şəhidlik zirvəsinə ucalmış oğul və qızlarımızın xatirəsini anmaq üçün tədbir keçirilib. Tədbirin keçirilməsində əsas məqsədi isə böyüyən nəsli vətənpərvərlik ruhunda yetişdirmək, onların vətən torpaq sevgisini daha da artırmaq, vətənin hər bir qarış torpağını gözbəbək kimi qorumağın, bu yolda lazım gələrsə düşmən gülləsinə tuş düş gəlməyə bacarmağın öləmliliyini, həmçinin 20 yanvar fəcəəsinin zamanı qorxmadan çəkinmədən mübarizəyə atılıb, igidlik, şücaət, cəsarət, mərdlik, qorxmazlıq nümayiş etdirib, canlarından, qanlarından keçən insanların şərəfli yolunu məktəblərə açmaqdır. Eyni zamanda azad, müstəqil, demokratik bir ölkədə yaşamağın şirinliyinə, müqəddəsliyinə diqqət çəkməkdir. Musiqi məktəbinin şagirdləri vətənpərvərlik ruhunda söylədikləri şeirlərlə hər kəsi vətən, torpaq, azadlıq, müstəqillik naminə həmrəy olmağa, doğma vətənimizi qorumağa və sevməyə səsləyiblər. Bildiriblər ki, vətənin torpağında gəzib, havasını odub çörəyünü yeyən hər kəs onun üçün əlindən gələni etməlidir. Vətən torpağı uğrunda canından keçib ən yüksək pilləyə şəhidlik zirvəsini ucalmış oğul və qızlarımız haqqında məlumat verən şagirdlər onların əzminə və iradəsinə, ruhuna dəstəklədikləri hörmət və məhəbbəti dilə gətiriblər. Musiqi məktəbinin şagirdləri nümayiş etdirdikləri də bədii kompozisiya ilə həmin gün yaşanan hadisələri dəqiqliklə təsvir edərək bir millətin, xalqın vətən torpaq sevgisinə, azadlıq və müstəqillik əzminə heç nədən və heç kimdən qorxmadan çəkin mədən vətənin müdafiəsi üçün düşmən gülləsinə sinələrini süpər etməsinə diqqət çəkiblər. Tədbirdə Musiqi Məktəbinin direktoru Qəsəm Fərxabov çıxış edərək bu cür tədbirlərin keçirilməsinin vacibliyinə və önəmliliyinə diqqət çəkib. Bu gün həmin biz fəziyəni bizim tələbələrimiz, müəllimlərimiz bu tədəbur burdadı ki, mən bugünkü bu tədbirə hazırlayan məmurlarımıza, tələbələrimizə. Bugünkü gün biz 25-in Nəzərə müəllimlərinə, hörmətli əmlemlərinə. Bizim dərsçəmilə, bizim məktəb şövbə müdirimizə öz münətərimizi bildiririk ki, bu günkü biz 20 yanvar hadisələrini qeyd elədik. Bugün bu gün bu tədbiri keçirdik məktəbimizdə. Mən bu qanlı yanvar hadisələrini bizim xatirimizə həmişə qalacaq qanlı yoldaşımızda silinməyəcəkdir. Mən bir daha Məəllimlərimizə öz minnətdarlığımı bildirirəm ki, yəni bu tədbirin hamısını biz silsilə şəkildə hamısını keçirməli, yəni bizim yaddaşımızın silinməməlidir. Sonra Mingəçevir şəhər icra hakimiyyətinin məsul nümayəndəsi Vahid Məmmədov çıxış edib. Bu gün bizim qürur duyduğumuz, yəni qanlılan vardır. Müstəqilliyimizin üç addımlarıdır, üç başlanğıcıdır. Oğullarımızın şəhid olması, torpaq uğrunda şəhidlərimizin olması bizim müstəqilliyimizin varlığıdır. Anam tədbiri şagirdlərin vətənpərvərlik mövzusundakı çıxışları ilə davam edib. Sevda Rəşidova, Hörmət Məhərrəmov, MTV.